Azərbaycanda ən bahalı geyimə pul verən Əminə xanım bilirsiniz kimdir? Ümumiyyətlə, geyimə o qədər pul vermək olarmı? Bir dənə mikrofona. Siz də, yəni bu mikrofona Əminə xanım. Pulu, yəni o qədər paltara vermək olarmı? Bəli, xoşuma gəlsə verərim. Doğrudan. Bəli, bəli. Neçə min verərsiniz? 10 min. Doğrudan. Baxaq. Bu xanım görək paltarlara nə qədər pul verir? Geyimə 1285 manat bu geyimə. Çox ucuz. Çox ucuz verib. Nə danışırsan? Mikrofona danışın, mikrofona. Çox ucuz verib. Yox, bu paltar o pula dəyməz. Bu paltar 200 manatlıqdır. Bahadır. Bəlkə brenddir, hansısa markadır. Ayaqqabıya 1700 manat verib Gülay xanım. Ayaqqabıya dəyər? Ola bilər. Sevənsiz ayaqqabı deyəsiniz. Ola bilər, hə. Sonra keçid edək digər. Əminə xanım çantaya verib 650 manat. Yaxşıdır. Ya paltar bəyənmədiniz. Vəssalam, yenə var yoxsa?